Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugünkü proqramın əsas mövzularına nəzər salaq. I feel as though it's business as usual, which will not help Azerbaijan with its economic development. ABŞ-ın Beynəlxalq İnkişaf Agentliyinin administratorunun Avropa və Avrasiya bürosu üzrə müavini Brock Birman Azərbaycana səfərinin yekunları haqqında danışıb. Yəni bu ölkədə son müstəqillik dövründən sonra, yəni müstəqillik əldə edilməsindən sonra demək olar ki, ən sönük keçən seçkilərdən biridir. Tarixçi alim Altay Göyüşov növbədən kənar prezident seçkiləri öncəsi durumu şərh edir. Araşdırmacı jurnalist Xədicə İsmayılın BMT İnsan Hüquqları Şurasına müraciəti. Problemli kreditlərin həcmi 1 milyard 620 milyon manatdır. İqtisadçı ekspert Vüqar Bayramlı problemli kreditlər haqqında danışır. Rusiya səfirliyinin yeni ünvanı Boris Nemtsov Plaza. Birləşmiş Ştatların Beynəlxalq İnkişaf Agentliyinin administratorunun Avropa və Avrasiya bürosu üzrə müavini Brock Birman Azərbaycana 3 günlük səfərinin yekunları ilə bağlı mətbuat konfransı keçirib. USAID rəsmisi Azərbaycanla bu qurumun arasındakı ziddiyyətlərdən danışıb. O, Amerikanın səsinin USAID-in Azərbaycana hansı istiqamətlər üzrə yardımı ilə bağlı sualını da cavablandırıb. Azərbaycan və USAID təşkilatının arasında uzun müddətli tərəfdaşlıq mövcud var idi ki, sadəcə olaraq onunla yanaşı anda qeyd etmək istərdim ki, son bir neçə il ərzində bizim aramızda USAID təşkilatının işinə Azərbaycanda maneçilik törədən müəyyən məsələlər gündəmə çıxmışdır. Və bu məsələlər bu gün ziddiyyətdə ümumiyyətlə bizim aramızda olan iki tərəfli yardım sazişinə ziddiyyət təşkil edirdi. In frank meetings with the government I had during my visit, I stated that we expected these obstacles to be removed. Mən də qeyd etmək istərdim ki, Azərbaycan hökumətinin nümayəndələri ilə çox açıq və səmimi şəkildə həyata keçirilən görüşlər əsnasında mən öz ümidimi bildirmişdim ki, sözü gedən çətinliklər və məsələlərin aradan qaldırılmasını gözləyirəm. During these meetings, we received assurances these issues will be resolved, and I was hopeful to have some positive statement today with regard to those decisions or those discussions. Və yeri gəlmişkən onu da nəzərinizə çatdırmaq istərdim ki, sözü gedən görüşlər zamanı mənə ümumiyyətlə sözü gedən məsələlərin, maneələrin aradan qaldırılmasına dair olan zəmanətlər verilmişdir. Və ümumiyyətlə bu görüşə gəlməmişdən öncə mən çox inanmaq istərdim ki, sizlə ünsiyyət etdiyim zaman sizə müsbət bir ismarat çatdıra bilim. Unfortunately, I feel as though it's business as usual, which will not help Azerbaijan with its economic development. And we have lost the opportunity to move ahead. Amma çox əfsuslar olsun ki, onu qeyd etməliyəm ki, ümumiyyətlə hiss etdiyim ki, hər hansı bir irəliləyiş olmamışdır və ümumiyyətlə, yəni olan məsələlər, işlər öz yerində qalmışdır, heç bir irəliləyiş olmamışdır və ümumiyyətlə biz Azərbaycana iqtisadi yardım, iqtisadi inkişaf istiqamətində həyata keçirdiyimiz iş baxımından müsbət ismarat çatdırmaqda uğur qazana bilməyəcəyik. And I'll take a few questions. Və indi isə bir neçə sualınızı qəbul etməyə hazıram. Ariyyə komissiyası görür. Bundan sonra əməkdaşlığı necə quracaqsınız? So, how do you plan to cooperate with the government of Azerbaijan following your statement? Və Azərbaycanla USAID arasında əsas mübahisə doğuran məsələlər nədir? And what are the most disputable issues between Azerbaijan and the USAID? I had an opportunity this week to meet with a number of ministries, the Ministry of Justice, the Ministry of Agriculture, the Ministry of Taxation. And unfortunately, during all of these meetings, we were very clear with our requests. The request to resolve the taxation issues and the issue of registration of our partners. And none of those issues were resolved. Sizin sualınıza cavab verərək onu qeyd etmək istərdim ki, ümumiyyətlə bu Azərbaycana səfər etdiyim zaman ümumiyyətlə müxtəlif nazirliklərin təmsilçiləri ilə görüş imkanı əldə etmişdim. Ədliyyə Naziri, Kənd Təsərrüfat Naziri, Vergilər Nazirliyində görüşlər keçirmişdim və görüşlər əsnasında ümumiyyətlə müəyyən bir məsələlər var idi ki, o məsələlərin həll olunması istiqamətində onların yardımı istəyirdik. Xüsusilə bu məsələlər bizim tərəfdaşlarımızın qeydiyyat məsələləri idi və vergilərin ödənilməsinə dair olan məsələlər idi. Əfsuslar olsun ki, bu məsələlərin ünvanlanmasında bizə yardım olunmadı. Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz.
Qarşıdan gələn 2 ayda Azərbaycanda 2 mühüm hadisə gözlənilir. Mayın 28-də Azərbaycan Cümhuriyyətinin 100 illiyi tamam olacaq. Bu əlamətlər hadisədən öncə isə aprelin 11-də Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. Tarixçi alim Altay Göyüşovla seçkilərdən öncəki durum və Azərbaycan Cümhuriyyətinin yaradılmasından sonra siyasi proseslər haqda danışmışıq. Altay bəy, xoş gəlmişsiniz proqramımıza. İlk öncə mən növbədən kənar prezident seçkiləri haqda danışmanızı istərdim. Seçki öncəsi durumu necə dəyərləndirirsiniz? Salam Dilşad xanım, əvvəla çox sağ olun dəvət elədiyinizə görə. Seçki öncəsi durum deyəndə ki, Azərbaycanda seçki öncəsi durum yoxdur. Yəni, bu ölkədə son müstəqillik dövründən sonra, yəni müstəqillik əldə edilməsindən sonra demək olar ki, ən sönük keçən seçkilərdən biridir. Çünki, belə deyək, seçkilərin əvvəla önə keçirilməsi. İkincisi, ümumiyyətlə, son bir neçə ildə ölkədə baş verən, o, belə deyək, müxalifət, vətəndaş cəmiyyəti, eyni zamanda media üzərində olan hücumdan sonra ölkədə bir seçki mühitini xatırladacaq heç bir şey yoxdur. Ona görə də bu daha çox formallıq xarakteri daşıyır. Seçkilərin keçirilməsi Azərbaycan Cümhuriyyətinin 100 illiyinin yaxınlaşdığı bir vaxta təsadüf edir. Əgər tarixi dövrlərə bölsək, Azərbaycan indi hansı dövrünü yaşayır? Valla, mən hesab edirəm ki, Azərbaycan, bilirsiniz, Cümhuriyyətin 100 illiyidir. Cümhuriyyət iki vacib ideyanı özündə ehtiva edirdi. Birincisi, Azərbaycanın müstəqil dövlət kimi mövcudluğu və ikincisi, Azərbaycanın müasir, demokratik bir dövlət kimi mövcudluğudur. Sözsüz ki, bu 100 illik Azərbaycanın müstəqilliyi dövrünə təsadüf eləyir. Azərbaycan müstəqil dövlətdir. Bu, öz-özündə çox böyük hadisədir. Amma təəssüf ki, o ideyanın çox vacib tərkib hissəsi olan, Cümhuriyyət ideyasının çox vacib tərkib hissəsi olan, eyni zamanda Azərbaycan üçün taleyüklü bir məsələ olan demokratiya tamamilə sıradan çıxarılmış vəziyyətdədir. Və bu nöqtəyə nəzərdən baxanda biz, belə deyək də, belə təlaşlı hisslər üzərindəyik, qarışıq hisslər yanındayıq. Bir tərəfdən Azərbaycan müstəqildir, bu sözsüz ki, böyük nailiyyətdir. O biri tərəfdən təəssüf ki, müstəqil Azərbaycan bizim arzuladığımız şəkildə, bizim istədiyimiz şəkildə müasir bir dövlət deyil, yəni bu demokratik bir dövlət deyil. Əksinə, son illərdə Azərbaycanın avtoritarlaşması və bizim keçmiş tariximizdə olan, belə deyək, o totalitar sistem var idi ki, Sovet dövründə onun dağılması ilə aslında Azərbaycanın istiqlaliyyəti əldə olunmuşdu. Biz haradasa baş verən proseslər, ölkədə gedən proseslər sanki o dövrün totalitarizminin, o dövrün avtoritarizminin, o dövrün belə deyək, mənfi xüsusiyyətlərinin bərpası ilə bərpası kimi nəzərdən keçirilir. Yəni biz müstəqillik kimi önə getmişiksə, dövlət quruluşu nöqtəyi nəzərdən biz irəli getməmişik. Əksinə, belə deyək, hətta 90-cı illərlə müqayisədə biz tamamilə geri qayıdıq. Altay bəy, sizcə millət qurucuları 100 il bundan öncə Azərbaycanı necə görmək istəyirdi? Bir mənalı şəkildə onların görmək istədiyi Azərbaycan demokratik Azərbaycan idi. Və ümumiyyətlə bilirsiniz, o həmin o dövlət, biz dediyimiz dövlət ki, Cümhuriyyət dövləti, o Avropa ideyalarının təntənəsi idi. Avropaya belə deyə, yaxınlaşma, müasirlik, modernləşmə ideyalarının təntənəsi idi. Və Azərbaycan özünü sözsüz ki, belə deyək də, o müasir Avropa ailəsinin bir tərkib hissəsi kimi görürdü. Amma gördüyümüz kimi, bu günləri baş verən hadisələr qətiyyən onunla uyğunlaşa bilmir. Hətta elementar belə deyək, müqayisələr var. Məsələn, Avropa İttifaqının qonşuluq siyasəti ilə əlaqələr, partnerluq əlaqələri qurulur, sazişlər imzalanır. Biz hətta bu məsələdə Cənubi Qafqaz qonşularımızdan da geridə qalırıq. Yəni, sözsüz ki, cümhuriyyətçilərin bir ideyası müstəqillik idi. Bu, öz-özlüyündə, belə deyək, o cümhuriyyətçilərin ideyasının böyük təntənəsi idi. Amma digər tərəfdən mən hesab edirəm ki, onlar Azərbaycan dövlətinin müasir demokratik, yox, bu şəkildə, belə deyək, avtoritarizmin, digər qüsurların, korrupsiyanın və s. idarə elədiyi bir sistemi görəndə bundan sevinməzdilər. Yəni, qarışıq hisslər olardı. Bir tərəfdən azadlığı görür, müstəqilliyi görüb sevinərdilərsə, o gün digər tərəfdən müstəqillik dövründə irəli getməyə əvəzinə bu cür bir sistemin yaradılmasından sözsüz ki, pərişan olardılar, qanlar qaralardı.
Sizcə gələcək nəsil Azərbaycanın bu dövrünə necə qiymət verəcək? Mən hesab edirəm ki, Azərbaycan tarixində bu dövr bir mənalı şəkildə mənfi qiymətləndiriləcək. İtirilən imkanlar dövrü kimi qiymətləndiriləcək. Çünki bilirsiniz, Azərbaycanda müəyyən proseslər var idi. Tutaq ki, enerji layihələri ilə və s. ilə Azərbaycan qərblə strateji əlaqələrini qurmuşdu. Və bu strateji əlaqələrin qurulması nəticəsində Azərbaycana çoxlu, böyük miqdarda maddi imkanlar gəlmişdi. Və bu maddi imkanlardan səmərəli, düzgün, dövlətin, xalqın mənafələri üçün istifadə eləməklə çox böyük uğurlar, nailiyyətlər əldə eləmək olardı. Çünki Azərbaycan zəngin ölkədir, sözsüz ki, zəngin ölkədir və bu zəngin ölkənin müstəqilliyi də var idi. Bəzi sözsüz ki, struktur problemləri var idi, qonşular var idi və s. var idi, amma müharibə var idi, yəni itirilmiş torpaqlar var idi. Buna baxmayaraq, mən hesab edirəm ki, o imkanları adekvat şəkildə, səmərəli şəkildə istifadə eləməklə çox ciddi şəkildə inkişaf elətdirmək lazımdır. Bu nöqtəyə nəzərdən biz hətta Cənubi Qafqaz qonşularımızla müqayisə olunmuruq, çünki bizim imkanlarımız böyük. Amma təəssüf ki, bu imkanların adekvat xərclənməməsi, tutaq ki, lazımsız layihələrə iri miqdarda, korrupsiya layihələrinə iri miqdarda pulların xərclənməsi, Azərbaycanın malının, varın dövlətinin səmərəli şəkildə istifadə olunmaması ona gətirib çıxartdı ki, bu günləri 25 ildən sonra çox böyük dəyişiklik görmürük. Yəni, müstəqilik, amma rifah nöqtəyi nəzərindən tutaq ki, biz çox da irəli gedməmişik. Və biz o imkanlardan, o maddi imkanlardan adekvat istifadə edə bilməmişik. Və mən hesab edirəm ki, gələcək nəsil bu dövrü bu mənada itirilmiş dövr kimi qiymətləndirəcək. Çünki hesab edəcək ki, niyə görə bizim böyüklərimiz, o əcdadlarımız, bizim sələflərimiz vaxtında bu imkanlardan adekvat istifadə edə bilmədilər. Bugünlər Azərbaycan sözü nəsil mənasında inkişaf eləmiş bir dövlətə çevrilə bilərdi. Amma bilirsiniz ki, rifah məsələsinə görə çox ciddi şəkildə nəinki inkişaf eləmiş dövlətlərdən, hətta bir sıra qonşu dövlətlərdən də geri qalırıq ki, bu əlbəttə bizi narahat eləməyə bilməz. Əlbəttə bu bizim böyük narazılığımızla qarşılanır. Amma neyiniyə gücümüz çatmadı, nəticədə bu cür situasiya yarandı. Altay bəy, çox təşəkkür edirəm bugün proqrama qatıldığınıza görə və xatırladıram ki, bizim müsahibimiz tarix elmləri doktoru Altay Göyüşov idi. Sağ olun. Cenevrədə BMT-nin İnsan Haqları Şurasının iclası zamanı araşdırmaçı jurnalist Xədicə İsmayıl şura üzvlərinə müraciətlə çıxış edib. Xədicə İsmayılın ölkədən çıxmasına qadağa qoyulduğu üçün o şura üzvlərinə video vasitəsilə müraciət edib. Jurnalist korrupsiyanın cəmiyyətdə zəhərləyici təsirindən danışıb və BMT-ni bu qlobal problemi kökündən həll etməyə çağırıb. Xədicə İsmayılın çıxışını təqdim edirik. Cənab Prezident, zatəlilər, mən araşdırmaçı jurnalistəm və mənim işim korrupsiya hallarının üstünü açmaqdır. Bu çox zəhmətli işdir, lakin bəzən qəsdən gizlədilməyə çalışılan faktın üstünü açmaq riskli də ola bilər. Onlar, yəni siyasi güclərinə və vəzifələrinə sui-istifadə edərək xalqın pullarını oğurlayanlar, həmin gücdən istifadə edərək oğurluq, qeyri-qanuni fəaliyyət, vergidən yayınma, nepotizm və korrupsiya hallarını üzə çıxaranları susturmağa çalışırlar. Bugün mən burada sizdən soruşmaq istəyirəm ki, necə olur ki, xalqlarından uğurladıqları imkanlardan faydalanmağa çalışan bu insanlar həm dövlət səviyyəsində, həm də beynəlxalq səviyyədə yüksək vəzifələrə sahib olurlar. Buna bu qurum da daxildir ki, həmin bu qurum plutokratlar və kriptokratlara qarşı mübarizədə çox mühüm rol oynaya bilər. Əslində, BMT və onun tərkibindəki qurumların bu yaxınlarda üstə açılan ölkələr arası multimilyon dollarlı korrupsiya faktlarına müvafiq cavab verəcəyi gözlənilir. Biz BMT-nin bu halları qınamasını və problemlərə həll yolları tapmağa cəhd etməsini gözləyirik. BMT yoxsulluğa qarşı mübarizə aparır. Amma yoxsulluğun səbəblərindən biri olan ailə monopoliyaları, rüşvət və vəzifədən sui-istifadə yolu ilə xalqlarını iqtisadi imkanlardan məhrum qoyan korrupsiyonər siyasətçilərə qarşı mübarizə aparmaqdan çəkinir. BMT dünya boyu səhiyyə xidmətləri problemlərə qarşı mübarizə aparsa da, mövcud səhiyyə xidmətlərinin bərpasına ayrılan ictimai fondlardan pul oğurlayan liderlərə məhəl qoymur. İnsanları demokratiya və yaxşı idarəçilikdən məhrum qoyan insanlar çox vaxt buna görə cəzalandırılmır.
Onlar özləri və ailələri üçün xaricdə təhsil imkanları və səhiyyə xidmətləri əldə etmək üçün kifayət qədər sərvətə sahibdirlər. Ölkələrin müharibə şəraitindən əziyyət çəkdiyi vaxt onlar silah sazişlərinin hesabına əldə olunan pullarla gözəl məkanlarda tətil edirlər. Korrupsiyoner liderlər etdiklərinə görə cəzasız qalsa da, onların səsləri dünyanın ən yüksək platformalarında ucalır və onlar riyakarlıqla ölkələrindəki problemlərdən bəhs edirlər. Amma onlar özləri ilə həmin problemlərdən faydalanırlar. 20-ci əsrdə korrupsiya beynəlxalq şərdir. Korrupsiyoner liderlər bir-birlərinə daha da zəngin olmağa və tənqidçilərini susturmağa yardım edir. Onlar bir-birlərinin çirkli pullarına ölkələrinin qapılarını açır və beynəlxalq təşkilatlardakı səsvermə proseslərində bir-birlərinin istək və ehtiyaclarını təmin edirlər. Buna bir çözüm var. Bu çözüm isə daha çox şəffaflıqdır. Zatəlilər, dünyanı daha şəffaf etmək, kriptokratların qeyri-qanuni sərvətlərinin gizləntmələrinin qarşısını alacaq sistem yaratmaq və korrupsiyalarının üstünü açanları dəstəkləmək isə sizin məsuliyyətinizdir. Bu ilin əvvəli Avropa İnsan Hüquqları Məhkəməsi baxılan işlərin statistikasını açıqlayıb. Bu statistikaya əsasən Azərbaycan məhkəməyə ən çox müraciət edən ölkələr arasındadır. Vaşinqtonda bugünlər səfərdə olan hüquqşünas Səməd Rəhimli Amerikanın səsinə müsahibəsində Avropa İnsan Haqları Məhkəməsində Azərbaycanla əlaqədar aparılan işlər və çıxarılan qərarları şərh edib. Səməd Rəhimli ilə müsahibəni əməkdaşımız Vüqar Bəhmənzadə aparıb. Səməd bəy, Avropa İnsan Haqları Məhkəməsi bir neçə həftə əvvəl illik hesabatını dərcələdi və bu hesabata əsasən Azərbaycan Avropa Məhkəməsinə müraciət edən ən çox müraciət edən 7 ölkədən biridir. Sizcə buna əsas səbəb nədir və ən çox müraciət olunan məhkəmə işləri nə ilə əlaqədardır? Deməli, Avropa Məhkəməsi hər il illik statistika yayımlayır, dərc edir və bu illik statistikada ölkələr üzrə olan şikayətləri məhkəməyə ümumi verilən şikayətləri təqdim edir və mən bildiyim qədərilə bu il olan hadisə, yəni Azərbaycanın verilmiş şikayətlərin sayına görə 7-ci yerdə olması yeni bir hadisə deyil. Bildiyim qədər son 3-4 ildə Azərbaycan verilmiş şikayətlərin sayına görə ilk onluğa davamlı olaraq düşübdür. Yəni, ən az 7-ci yerdə heç vaxt olmayıb, 1-ci dəfədir. Lakin ən azından ilk onluqda, yəni verilmiş şikayətlərin sayına görə ilk onluqda çıxış sırasında olan ölkələrdən biridir. İlk onluqda da adətən Rusiya, Türkiyə, Ukrayna, Rumuniya, Polşa, son dövrlər Macaristan, Gürcüstan, Ermənistan və Azərbaycan kimi ölkələr olur və İtaliyanı da qeyd eləmək lazımdır. Azərbaycan da qeyd elədiyim kimi bu siyahıdadır və ilk onluqda olur. Bu təəssüf doğuran hal olsa da, yəni hüquq pozuntularının bir çoxu gedir. Hətta mən hesab edirəm ki, Azərbaycanda daha çox hüquq pozuntuları var, lakin Azərbaycanda hüquq müdafiə vasitələri o qədər də güclü olmadığı üçün bu pozuntuların bir çoxu gedə bilmir. Əslində hüquq pozuntularının səviyyəsini nəzərə alsaq, Azərbaycana verilən şikayətlərin sayı o qədər də çox deyil. Son statistikaya görə, yəni bu Avropa Məhkəməsinin son statistikasına görə təxminən yuvarlaqlaşdırılmış şəkildə 2050 şikayət ki, bu Avropa Məhkəməsinə verilmiş ümumi şikayətlərin 3.6%-ni təşkil edir. Və dediyim kimi bu Azərbaycanla Avropa Məhkəməsi arasında olan təcrübə üçün yeni bir şey deyil. Yeni olan bunun artıq Azərbaycan artıq bir neçə pillədə irəliyib 7-ci yerdə olmasıdır. Ən çox verilən şikayətlərə gəldikdə, ən çox verilən şikayətlərin içərisində birinci yeri ədalət mühakiməsi hüququn pozulmasından mülkiyyət hüququnun pozuntularında olan işlər təşkil edir. Bu ən çox Bakıda olan söküntü işləri, Bakıda son dövrlər bir neçə söküntü layihələri var ki, bunlarla bağlı işlər davam edir. Əvvəllərdən olan söküntü işləri, hansı ki 2012-ci ildə olan söküntülər var idi və burada olan mülkiyyət hüququ pozuntularına bağlı şikayətlər və bir də ki, məhkəmə qərarlarının icra olunmamasına bağlı işlərdir ki, bunlar öncülük təşkil edir. Avropa İnsan Haqları Məhkəməsində bir məhkəmə işinin başladılması və sona çatdırılması, qərar verilməsi prosesi nə qədər müddət çəkir və daha sonra verilən qərarın yerinə yetirilməsi mexanizmləri hansılardır? Bu əslində, yəni hansı müddət Avropa Məhkəməsi baxır, hüquqşünaslar üçün də ağır mövzulardan biridir. Çünki bəzən elə iş yəni normalda baxılma müddəti 3 ildən 6 ilə qədər çəkə bilir təxminən. Amma elə işlər olur ki, onlara 10 il sonra baxılıbdır və yaxud da 10 il sonra qərar qəbul olunubdur o işlərdə. Elə işlər var 7-8 il. Yəni bizim əlimizdə dəqiq məlumat yoxdur. Yəni ki, məhz bu müddətdə baxasıdır. Elə işlər var 2 ilə baxılıb, qərar çıxarılıb. Bunlar daha tez baxılan, prioritet verilmiş. Yəni ki, Avropa Məhkəməsinin bunlara daha tez baxılması münasib saydığı işlər olubdur. Obyektiv səbəblərdən və həmin işlərə daha tez baxılıbdır. Yəni bu hamısı işin hallarından və məhkəmənin prosedurlarından asılıdır. Hal-hazırda təxminən 3 ildən 6 ilə qədər çəkir, yəni işin
xarakterindən asılı olaraq bu ümumi müddətdir və qərarlar qəbul olunandan sonra nə cür icra olunur? Qərar qəbul olunandan sonra, yəni Avropa Məhkəməsi tərəfindən əgər pozuntu qərarı, çünki Avropa Məhkəməsi ya pozuntu qərarı qəbul edir, ya da pozuntunun olmaması barədə qərarı qəbul edir, yaxud işə baxılmamalı olduğunu bilir, yəni işi qəbul edilən saymır. Deyir ki, yəni bu müəyyən prosessual səbəblərdən, məsələn, şikayət vermə müddətinin ötürülməsi və s. və ilaxır iş baxılmamalıdır, yəni məhkəmə baxa bilməz və yaxud da digər prosessual səbəblər var ki, texniki məsələlərdir, onlara hazırda toxunmuram və eləcə də hökumət pozuntu bunu etiraf eləyə bilər, yaxud da etiraf eləmədən kompensasiya təklif eləyə bilər. Bu halda dostcasına həllən iş yekunlaşdırıla bilər və bu tipli prosedurlar var. Amma əsas mahiyyət üzrə pozuntu və yaxud da pozuntu olmaması barədə qərarlar qəbul olunur. Bu qərarların icra olunması Avropa Şurası Nazirlər Komitəsində həyata keçirilir. Avropa Şurası Nazirlər Komitəsinin mexanizmi Avropa Məhkəməsi kimi deyil, biraz daha çox diplomatik, nisbətən diplomatik mexanizmdir, müəyyən qədər vaxt aparan bir məsələdir. Yəni nisbətən zəif mexanizmdir, çox da güclü bir icra mexanizmi deyil, amma hər bir halda kafi səviyyədə sayıla bilər bugünkü beynəlxalq hüquq müdafiə vasitələrini nəzərə alsaq. Və qərar qəbul olunandan sonra Nazirlər Komitəsində pozuntu çıxmış qərara uyğun olaraq hökumət iki addım atmalıdır. Bunun addımlardan bir qrupuna biz ümumi tədbirlər deyirik, digərinə fərdi tədbirlər deyirik. Son illər iqtisadçı ekspertlərin bildirdiyinə görə Azərbaycanda problemli kreditlərin həcminin artdığı müşahidə edilir. İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri Vüqar Bayramov Amerikanın səsinə müsahibəsində problemli kreditlər və bank sektorundakı durumdan danışıb. Onunla müsahibəni Bakı müxbirimiz Tapdıq Fəradoğlu keçirib. Azərbaycanda problemli kreditlərin həcmi nə qədərdir və nə qədər insan əhatə edir? Son dövrlər problemli kreditlərin həcmində artımlar müşahidə olunur. Hal-hazırda Mərkəzi Bankın rəsmi statistikasına əsasən problemli kreditlərin həcmi 1 milyard 620 milyon manatdır. Və nəzərə alsaq ki, bu kredit portfelinin təxminən 14%-ni təşkil edir. O baxımdan təəssüf ki, problemli kreditlərin həcminin çox olması ilə yanaşı, eyni zamanda kredit portfelindəki payının çox olması müşahidə olunur. Yəni nəzərə alsaq ki, beynəlxalq praktikada adətən problemli kreditlərin kredit portfelindəki payı təxminən 5%-ə yaxın olur. Hətta inkişaf etmiş ölkələrdə bu rəqəm 3%-ə yaxındır. Azərbaycanda 2 rəqəmlidir. O baxımdan və xüsusən 2015-ci ildə problemli kreditlərin həcmində müşahidə edilən artımlar, beləcə də kredit portfelinin kiçilməsi nəticə itibarən problemli kreditlərin kredit portfelində payın artmasına gətirib çıxardı. Mərkəzi Bankın rəsmi statistikasına istinad etsək, hal-hazırda banklardan kredit götürən vətəndaşlarımızın sayı 2,5 milyon nəfərdir. Yəni bu o deməkdir ki, orta hesabla hər ailədə kredit götürmüş vətəndaş var və problemli kreditlərin həcminin də çox olduğunu nəzərə alsa, bu demək ki, problemli kreditlər xeyli sayda insanlara əhatə edir ki, o baxımdan təəssüf ki, biz son illər problemli kreditlərin həcmində artımları müşahidə etməkdəyik. Siz problemli kreditlər məsələsinin həlli ilə bağlı təkliflər veribsiniz. Təklifləriniz nədir və rəsmi qurumlar cavab veribmi? İqtisadi və Sosial İnkişaf Mərkəzi tərəfindən problemli kreditlərin həlli ilə bağlı üç tərəfli mexanizm təklif olunur və əvvələ bu mexanizmin özəlliyi ondan ibarətdir ki, burada fərqin tərəflər arasında bölüşdürməsi nəzərdə tutulur. Problemli kredit həcmi niyə böyüdü? Təbii ki, burada devalvasiyasını biz dəfələrlə qeyd etdiyimiz kimi devalvasiya problemli kreditin həcminin artmasına təsir göstərən faktorlardan biridir, amma yeganə faktor deyil. Biz 2000 sizinlə söhbətdə də 2014-cü ildən əvvəlki illərdə xatırlayırsa bankların kredit faizlərinin yüksək olduğunu dəfələrlə vurğuluyurduq. Və əslində bu hətta devalvasiya olmasa da belə yüksək kredit faizləri, yəni səbəb ki 2014-cü ildən əvvəl bankların kredit faizləri bəzi hallarda 40-45%-ə qədər yüksəlirdi və illik 45% və əslində hər 10 min manata və ya dollara görə 5 min manat və ya dollar yalnız illik faiz deməkdir və kifayət qədər böyük rəqəmdir və nəticədə bu təbii ki bir köpüklər yaratmışdı bank sektorunda və devalvasiya həmin köpüklərin daha tez parklamasına imkan verdi. Amma bizim o baxımdan biz 2015-ci ilin mart ayında ilk devalvasiyadan sonra hökumətə üç tərəfli mexanizm hazırlayıb təqdim etdi və üç tərəfli mexanizmin mahiyyəti ondan ibarətdir ki, fərq üç tərəf arasında müştəri,
bank və dövlət arasında bölüşdürülsün. Məsələn, əgər kredit 78 qəpik məzənnəsi ilə götürülübsə, o zaman məsələn hər 10 min dollar, əgər o zaman 7800 dollar isə, manat isə üzr istəyirəm, indi 10 min dollarlıq kreditin əsas hissəsi 17 min manatdır. Və həmin o fərq, yəni 9 min manatlıq fərq təxminən tərəflər arasında 3000-3000 bölüşür və nəsə də artıq o vətəndaş 9 min deyil, 3000 manat ödəyir. 6000 manatın digər tərəf. Və eyni zamanda bank üçün də bank da 3000 ödəyir, dövlət də 3000 ödəyir və onun üstünlüyü ondan ibarətdir ki, hər bir tərəf fərqin 1/3-ünü üzərinə götürür. Digər tərəf 1/3-ünü üzərinə götürdüyünə görə heç bir tərəfə ağırlıq düşmür. Dövlət daha az vəsait ayırmaqla və ciddi maliyyə yükü olmadan problemi həll edə bilir. Banklar gəlir əldə ediblər, güzəşt etmək imkanı malikdirlər və 1/3 üzərinə götürə bilirlər. Vətəndaş üçün də təbii ki, hər 9000-də 6000 güzəşt ciddi bir rəqəmdir. Devalvasiyadan artıq 3 il keçib. Hökumət hansı səbəbdən indiyə qədər kreditorların hüquqlarının müdafiəsi istiqamətində hər hansı addım atmayıb? Halbuki Beynəlxalq Bankın xarici öhdəliklərini yerinə yetirir. Problemli kreditlərin eyni zamanda kreditorların hüquqlarının qorunması ilə bağlı addımların atılması çox vacibdir. Əslində güzəşt mexanizmi həm kreditorların hüquqlarının qorunması baxımından çox vacibdir. Çünki bir tərəfdən və nəzərə alsaq ki, güzəşt mexanizmi nəticə etibarilə imkan verəcək ki, həmin problemli kredit olan və ya kredit olub geri qaytarılmasını bilməyən vətəndaşlarımız güzəştdən istifadə etsin. Eyni zamanda biz kreditorların hüquqları deyəndə yalnız güzəştin tətbiq edilməsi nəzərdə tutmuruq. Həm də burada xüsusən də birbaşa kredit götürən vətəndaşlarımız hüquqlarını müdafiə edən qanunvericiliyin təkmilləşməsindən gedir və nəzərə alsaq ki, məsələn, qonşu Rusiyada problemli kreditorların hüquqlarının qorunması üçün kreditorların, yəni fiziki şəxslərin müflis olma hüququ var. Və biz əslində bunu da hökumətə təklif edirik. Yəni, səbir edin ki, bank müflis olur, götürdüyü depoziti geri qaytara bilmir. Və yalnız biz Dəmirbankın misalına diqqət yetirsək, Dəmirbankın 28,3 milyon manat qorumayan əmanəti var idi. Və Dəmirbank o həmin əmanət depozit formasını vətəndaşdan alıb, istifadə edib, gəlir əldə edib. Amma artıq müflis olub, həmin 28,3 milyon manatın qaytarılması olduqca çətindir. Rusiya müxalifətçisi Boris Nemtsovun qətlinin 3-cü il dönümünün tamam olduğu bir vaxt Vaşinqtonda Rusiya səfirliyinin qarşısındakı küçəyə onun adı verilib. Rusiya səfirliyi qarşısındakı küçənin adının dəyişdirilməsi təşəbbüsü 2016-cı ildə Florida ştatından respublikaçı senator Marco Rubio tərəfindən irəli sürülüb. Vaşinqtonda Rusiya səfirliyinin önündəki küçədə bir kiçik qrup toplaşıb. Bu küçəyə Boris Nemtsov Plaza adı verilib. Rusiyanın sabiq baş nazir müavini və prezident Vladimir Putinin tanınmış tənqidçisi 2015-ci ildə Kremlin yaxınlığındakı körpüdə qətlə yetirilib. Çərşənbə axşamı keçirilən açılış mərasimində şəhər rəsmiləri və ABŞ qanunvericiləri qətlə yetirilmiş müxalifət liderinin işinə hörmətlərini ifadə ediblər. Nemtsovun qızı deyib ki, ölümündən sonra ilk dəfədir ki, atasının adı əbədiləşdirilir. Hal-hazırda nə hiss etdiyimi ifadə etmək həqiqətən çox çətindir. Çünki bunun reallaşdırılması üçün çox mübarizə vardı. Bəlkə də bir gün bunu təhlil etməyə vaxtım olacaq. Amma indi Boris Nemtsov Plaza işarəsini görəndə fəxr edirəm. Nemtsov qətlindən öncə Rusiyanın Ukraynadakı münaqişədə rolu ilə bağlı hesabat üzərində çalışırdı. Açılış mərasimi haqqında danışan Dövlət Departamentinin sözcüsü Nemtsovun gördüyü işləri qeyd etdi və Rusiyaya aydın mesaj göndərdi. Biz Rusiyanın universal insan hüquqlarının qorunması və təşviqi ilə bağlı öhdəliyinə əməl etməsinə çağırırıq. Bura ifadə azadlığı, dinç toplaşma, birləşmə azadlığı daxildir. Biz Rusiya hökumətinə bildiririk ki, sifarişçilər də daxil olmaqla Nemtsovun ölümünə cəlb olunan hər kəsi ədalətli təslim etsinlər. Moskvada isə son bazar günü minlərlə rusiyalı Nemtsovun ölümünün il dönümü ilə bağlı yürüyüşdə iştirak etdilər. Yerlilər onun öldürüldüyü yerə güllər qoyaraq ehtiramlarını ifadə ediblər. O böyük insan idi. Cəsur, səmimi və prinsipial. Düşünürəm ki, onun haqqında xatirə böyüyəcək və müəyyən vaxtdan sonra bu körpü də, digər abidələr də onun adını daşıyacaq. Müzik
Bununla da Amerika İcmalı proqramında görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də Dünyaya Baxış və Showbiz buraxılışlarını Amerikanın Səsinin Facebook və Twitter səhifələrində, ha belə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizin də xudahafizləşirəm. Sağ olun, gəlin görüşədək.